Mənim oğlum olsa, mən onun atası olmayan bir qızı ala bilmərəm. Çünki mən elə ailəmdən, doğulduğum ailədə görmüşəm ki, evin kişisi kişi olmalı. Salam əziz izləyicilərimiz. Hal-hazırda bax indi izlədiyiniz o video ki var idi. Yəni bu qadın, həqiqətən mən bu qadına yazığım gəlir. İnsandır da efir vasitəsilə bir kəlmə söz danışıb. Hara fırlayırsan TikToku, hara fırlayırsan baxırsan ki, o deyir, bunu dedi, bu deyir, niyə belə dedi? İnsandır da, bu da qadın xeyladır. Nə düşünürsünüz o qadının üstünə? Ayıb deyil sizə, hə? Utanmırsınız heç. Yazıqdır da, görsən bu da insandır, qəfildən indi bu da çörəyin ondan qazanır. Nəsə indi ağzından da bir kəlmə söz çıxardıb, bunu böyüdüb, dəvədən böyük fil eləmişsiniz. Nə olub bu, nəsə? Əl çəkin bilirsən, ən azından utanmaq lazım. Bu da Azərbaycanın bir vətəndaşıdır, bu da Azərbaycanın bir xanımıdır. İndi insanda hansınızın səhvi yoxdur? Hamısının səhvi var da. O insan deyəməz ki, mənim səhvim yoxdur. İnsandır da canlı yayımda bir kəlmə, canlı yayımda indi bir kəlmə bir söz deyib, bunu böyüdüb, davədən böyük fil eləmişsiniz. Nə olsun indi? Ayıb deyil, vallahi ayıbdır. Adam utanır toba. Mənim oğlum olsa, mən onun atası olmayan bir qızı ala bilmərəm. Çünki mən elə ailəmdən, doğulduğum ailədə görmüşəm ki, evin kişisi kişi olmalıdır. Kişi xarakterli olmalıdır. Kişi tabeçiliyini anlamayan qadın heç vaxt, heç kəsin oğlunu xoşbəxt edə bilməz. Sunlu ola bilməz. Biz bu dünyada qadınıq. Baxın, imkanlı da qadın ola bilərik. Möhtəşəm təhsilimiz ola bilər. Sözümüzün kəsəri ola bilər. Ölkədə söz kəsəri ola bilər bizdə. İnsanlar hörmət eləyə bilər bizə. İnsanlar sevə bilər bizi. Pərəstişkarlıq da edə bilərlər. Belə olmaq da istəyərlər. Amma siz, xanım, qapını açıb evinizə girəndə sizin də tabi olduğunuz o kişi var. Onun sözü sizdən bir pillə yuxarıda gələcək. Zaten bu belə olmasa siz xoşbəxt olmayacaqsınız. Yəni siz əgər bir qadın kimi elə həmişə ona ultimatum verim, elə belə məcbur eləyim, idarə eləyim, bununla bir qadın xoşbəxt. Biz qadınlar, biz bizdən güclü kişinin yanında xoşbəxt Sizə Nigar xanım, qadınlara əzizlənmək yaraşar, qadınlara necə deyim, naz eləmək yaraşar, qadınlara sevgi yaraşar, amma kişi ilə yarışmaq yaraşmaz. Tağım əlim, mən sosial şəbəkədə o qədər şey, mənə indi yazırlar da qızlar. İnanın ki, mən indi bir çox qadınlarda, bilmirəm efirə gedəcək bu sözüm yoxsa yox, bunu zəhmət olmasa heç cürə də təhqir kimi qəbul eləməyin.